Var işte o kadar ağlar gözün yaşı kursun sonra gömlediysen. Baba yoruldu bunu çelen terledi hanım. Sence gaba görüm, sence bura görüm. Cənab Sərvan, qoy mən deyim sənə, nə olub de? Millət, qoğum bir iki deyilməsi. Cənab Sərvan. Demin görüm, dinme görüm. Ben ne dedim? Dedim sen gel bura. Sen yani siz. Siz nə deyir? Sen yani nefer? Ben birinizden soruşam buraya laş hanım. Bak bir. Şomorda. Aram. Ne bana soruşdun diyeceksen yazama. De görüm. Cənab Sərvan, biz gələcəyik. Cənab Sərvan, sən öləsən, deyirəm ki, işgahlarım belə patlayır ki, burada görəsən bir baş ağrı həbb olar mən onu atam. Bəli. Biz üçümüz duvar bir həmsaya, qızılçıyıq bazarda. Bəli. Bir gün amma bu tufağı da almış ağa. Durdu gəldi bizə dedi ki, mənim qeynim paytaxtdan durub gəlib bura. Vəkil yazılsın. Biz də gərək ona köməkləşək. Bizə dedik eybi yoxdur. Qıçılsın eydi, dilimiz lal olaydı. İşi qəbul elədiyimiz yerdə Həsən onları de, onları de. Əyləş deyərəm. Dedi ki, qeynim deyib ki, mən istihamidə yazılacaq. O da döyrəli adamdır. Demə bəlkə bu ay Əkbəri ilə bir zaman bu ay Təhami bəxşidar olmaqdan ötürü bir-birlərinə rəğib imişlər. Əkbər bu zamanı istəyib ki, bu məsələni neyləsin, öz məhvinə həll eləsin. O da bizim başımıza ot töküblər, bizi yazıq eləyiblər. Böyle tut öz başı var. Heç da. Dedik ki, bir iki üç nəfər tutaq bizim qızıllarımızı orlasınlar. Gələk bazarın içərisində hay-küy salaq ki, mühəndislərimə bu bazardan pul yiyib. Baba, biz başı daşlılar da bu işi qəbul elədik Cənab Sərvan. Elə və bizim dilimizi, ağzımızı bağlatdırmışdılar. Əyləş yerə. Buyur. Heç da. İki nəfər tanışlardan tapdıq. Dedik ha, gelin qızılları orlayın. Amma rəyin sabahı qızılları gətirin bizə, dəsmocuzu alın, xoş gəldiniz. Cənab Sərvan, özlərim bizdən ağıllı bilirlər. 9 kilo qızılı veriblər, 10 gün əmanət saxlayıb, gətirəndən sonra bunların oğurluq pulunu verələr. Qızılları da götürüblər, əkiliblər. Hə? İsra gün gecədən yox olub Cənab Sərvan. Sakit edim yeynimdir da. Vəkil çıxar, bizə də bir yaxçı bir ənam verər. Nə biləydim, başıma kül ələnəcək, ot yağdıracaq mənim başıma. Bəli, Cənab Sərvan, ay Bəzzazı qədimdən deyiblər, Muğanda buğdadan qaldıq, Bəğdadda xurmadan qaldıq. Cənab Sərvan, yazıq olduq, indi sənlərə biz neynəməliyik? Bəlagən sən özüvə bir nəqşə çəkiydin, bir fəaliyyət eləyiydin da. Qeynüvə niyə nərdivan olurdu? Cənab Sərvan, bu elədi bax. Məni bu elədi bax, Cənab Sərvan. Mən öz evimi dolandıra bilmirdim. Kişi, mən bu gül havanı hardan dolandıra biləcəkdim, hardan ora mən vəkil ola biləcəkdim. 10 dana aftafa almışıq bazarın müstəraflarına. 3 dəfə Cənab Sərvan onları uğurlayıbla, biz onları güdə bilməmişik. Mən hardan gəlib bu kilovanı abad deyib paytaxt eləyə bilərdim. Dərdin deşilməsin. Mən dedim biraz rəy yığarsan, qardaşıma axır gün ensiraf verərsən, qardaşım çıxar. Sən də bir günə çıxarsan, qardaşım da. Olmadı da, olmadı. Ay sənin o qardaşın da tufağı dağılsın, sənin da necə ki dağılıbdı. Cənab Sərvan, biz indi neyniyək, başımıza haranın daşını salaq. İndi qızılları götürərlər, bu məmləkətdən çıxıb qoyub gedərlər. Bir iş gör, Cənab Sərvan, bir iş gör. Axı. Sərbaz Qalami. Səri gedəsən, dökü əşbərini harda olsa tapasan, əllərini təsbət verəsən, gətirəsən bura. Səri. Vəkil yazılan döktür Əkbəri. Həndə, bilmirsin dərd olar o. Cənab Sərvan, biz gələndə bizim həyətdə oturmuşdu. İndi də bilmirəm bura gələndən sonra hara gedəcək. Çox da yaxşı oldu bəs indi. Xanım, siz buyurun idarə maşını təşrifanevə. Sizlik bizim işimiz yoxdur. Qoyun görək bu Cənab-ı Ay döktür Əkbəri təşk etsin. Görək bu qızılların başına nə daş salıb. Bir də bu jiroqanları harda gizlədi. Buyurun. Bə İsmail gəlmir. Xeyr xanım. Ay İsmail'lə feylə bizim işimiz çoxdur. Bizə qonaqdırlar burada. Siz buyurun. Naharı verim Cənab Sərkar, gəlsin burada qızdırarsan yeyərsən. Buyurun xanım, nə nahar bazlıdır. Bizim özümüzdə naharımız var, özü işimiz var. Buyurun xahiş edirəm. Buyurun.
İkinə də tövfiq oldu. Bir ayrı münazirə bərnaməsi ilə xidmətinizdə olaq. Ta ki, iki əziz ayrı kandidaları siz əzizlərimizə mərifə eləyək, fikirləri ilə aşina olaq, bərnamələri ilə tanış olaq. Bu növbədə iki ayrı əzizimiz, cənab ayı mühəndis Cilodar və xanım mühəndis Aylarının xidmətindəyik. Ta ki, istirik ki, əvvəldə özləri mərifə eləsinlər, cənab ayı. İcazə buyurun, xanım mühəndis Ayları özləri mərifə eləyirlər. Bir də icazə verin görüm, mən xanımdan 30 yaş böyüyəm, heç olmasa 40 kiloda vəznim çoxdur. Nəcür oldu, mən ondan sonra mərifə eləyim özümü. Ay mühəndis, xanımlar həmişə olaviyətdədirlər və icazə verirsəz, burada elə olaviyətdə xanım özünü mərifə eləsin. Xeyr, mən özüm elə özümü mərifə edirəm. Bəli, əziz Güləvallılar. İcazə verin ay mühəndis, vaxtınızı saxlayaq. Buyurun. Hamınız məni yaxşı tanısınız. Mən Həsənəm. Həsən Cilodar. Mühəndisəm, hamımızın nökərizəm. Hamımızın ağalığınız mənə sabitdir. Özüm neşidirəm, hamımız deyirsiniz ki, sizin rəis kim oldu? Cilodara, Cilodara. Ay mühəndis, ərz elədim özünüzü mərifə eləyin, təbliğat eləməyin. Münazirə CD-lərində təbliğat məmnudur. Amma xanım mühəndis Ayları, buyurun. سلام عرض ederim. Ben de Atıfe Aylarıyam. Hanım mühendis Atıfe Ayları. Əgər siz Gülavanın vəkili çıxdınız, 4 il sonra Gülavanı necə görürsünüz? Bəh, bəh. Əcəb gözəl sual soruşursunuz, ay mühəndis müdiri. Sualınızdan şəkər, bal, yağ damır belə. Ağa, xülasə-i kəlam, 4 ildən sonra Gülava mərkəzi yemək, içmək və keyf çəkməkdir. 4 ildən sonra Gülava mərkəzi kəlləpaçadır, mərkəzi qarın qursaqdır. Yəni, qarın qursaq və kəlləpaçayı Gülava gərək turist təzbiliyə. Məmləkətin hər yerindən gəlib burada kəlləpaça yiyib gedənə. Gülaviyə cənab-ı müdrik gərək bülbül varid eləyək. Xaricədən bülbülləri oturaq bu Gülaviyə. Hər yerdə çih çalsınlar, oxusunlar. Kəlləpaça, qarın qursaq, tərtəmiz. Fəqət Gülavada. من هر وقت جلووادا وکیل çıxsam, onu bilin ki, tamam ağaları mudiriyyətdən əzl eləyəcəm. Tamam mudiriyyət işləri şəhərdə tapşıracağım fəqət xanımlara. Mücərrədlərə pul verəcəyik ta evlənsinlər. Əlbəttə, mən deyə biləm ki, bu sözü ki dedim tamam ağalara şamil olmur ha. Bir dana əziz bizim ağamız vardı ki, Araş xandılar. Bəli, ki mən buradan həm özlərinə salam arz edirəm, həm mamanlarının əlini öpürəm. Xanım mühəndis, xahişin olacaq ki, məsail xüsusi xanvadəzi burada mətrəh eləməyin. Bu CD-lər ümumi yerlərdən pəxş olur və əzizlərimiz görürlər. Xahişin xüsusi məsailləri saxlayın sonraya. Xoş, bir ayrı sualım olsun siz əziz namizədlərdən. O da budur ki, sizin nəzəriniz o birisi kandidaların rəy getmələrinin mordində nə mənədir? Ulan pis işdir, bu nə sual? Əslən sizdən bəyikdir bu sual. Ay müdri, ay mühəndis müdri. Mən eşidirəm indi cəmaət sizin bu sualınıza görə sizə hoy basırlar. Deyirlər, hoy! Ulan bizim ayrı namizədlərimiz nə mən olacaq? Olacaq xanım da. Rəisi sitadı kimdir? Araş. Hansı Araş? Həman Araş ki, dünənəcən mənim məsul istadımıdır. Dünən təpi ilə salmışam eşkiyə. Demişəm, get! Asın. Araş xan. Asın, dayan. Qob intixabat qutulsun. Mən qudrətə çatırım. Kişi dəyərəməyə sənin anadan əmdiğin sütü bırnından gətirməz. Dur bil, mənə bax. Ağay Cilodar, ağa. Adama üz verəndə sui-istifadə eləməz. Əvvəl sözü ağzınızda pişirin, ondan sonra deyin. Fəqət gedin bu ağayı mücriyə duvelin, qurban kəsin ki, bilazla işim yoxdur. Və gərinə gözümü yumub ağzımı açardım, bilaza deyərdim ki, təbliğat günlərinə qələtləri datmışsınız. Əlbəttə, cənab-ı mücri,
Mən indi salıram, çıxıram, görürəm ki, yumruq yeri o xanımın burnunun üstündə lap becadır. Ağay mühəndis, bu CD-lərə həm xanımlar baxır, həm uşaqlar baxırlar. Xaşən riayət verin. Mən kamilən riayət Xaşən edirəm. riayət edin. Zənən xəylağısan, mənim zənən xəylağı ilə işim olmaz. Məhəbbət elə ki, Arəşxan gəlsin, mən ondan hesabımı çürüdüm. İnşallah vədəmiz rəy sənduqların başında və ayrı CD-lərdəki şərzimizi tanıtacaq sizə. Hələlik xudahafiz. Abi xeyli xəbər var ha. Ev getdi, eşik getdi, qarışdıq füqəraya. Püf qalxdı havaya. Görüm o ne? Ola bu nədir? Qurban elə bir kolaq üstü. Buna dəyməzsə, bu qalsın mədək sürmüdür. Ay Bəzzazi, mən ölümdəcəm onda nə mənə ya? Mən yazıq olmuşam ya olmamışam. Onu bir aç oxu görün mənə. Mənim dübarədən Gülaviya getmağım fəqət mühəndis təhamını xərab eləməkdən xatirə idi. Bir də yazıb ki, 3 nəfəri də öz nəxşəmlə bədbəxt elədim. Fəqət indi əlimdən bu gəlir ki, bacım ərinin şərməndərindən çıxmaqdan xatirə elam eləyəm. Onun nəfinə insaf insiraf verirəm. Alay. Ona yox ki, ola bax, özümə. Məni bir xuda axtarmıyorum. Çox güzəşt edin, da şərməndə oldum. Dünya heç zatdır. Dünya yalan dünyadır. Süleymandan, Nuhdan qalan dünyadır. Hər kimsəyə, hər nə verim, Allah'dır. Ay Bəzzazi, da mən getdim. Getdi, eyvah. Bura bax görüm, cənab Səlman. Büyün nahara nə var burada? Patunan sənin ey. Evin tikilməsin, mən qalmışam səndə çarə qılam. Sən qalmışsan qardın fikinə. Aşıq Gülava millətinin vəkili, mühəndis Tamiyə ikicə kəlmə tərif deyəcəksən, ənamın da mənim boynumdadır. Elədir, Gülava vəkili şeylə bir əli ilə qoyub. Hələ xəmir çox su aparacaq, dayan qoyacaq, nə olacaq? Düz deyirsən, amma görüşən kəndə bələdçi lazım deyil. Yazılanların ikisi buracan meydandan çıxıblar. Yox baba, hansılar? Bizim niyə xəbərimiz yoxdur? Axşamacan bilərsən. Mən də bir söz deyirəm da. Əkbəri ki qaçdı. Bəzzazi də basdılar zindana, qaldı 4 nəfər. Bu 4 nəfərin də içində mühəndis Tamidən körə gələni yoxdur. Belədir, xoş xəbər olasan. Çal aşıq, çal mühəndis təhaminin üstünə. Aşıq, ta mən burada varam. Mühəndis Cilodardan sonra heç kəsə tərif deməyətsən. Tərif desən qan düşəcək. Taho, indiki belə oldu mühəndis Teylandişin adı gəh göyə gedə. Olan bən niyə tartan-partan danışmaqdan yorulmadınız? Aşıq özü mühəndis Cilodarçıdır. Ənamla, pulla aşığı almaq olmaz. Aşıq çal gəlsin mühəndis Cilodarın eşqində, çal gəlsin. Aşıq, yəni mən deyəni çalmayasan ha. Bu qəhvəni tuturdarım. Gələt eləsin, ot gələ. Sındırdıqlarınızı alıb qoymamışam yerinə. Görmüsən yazıbırmışam siyasi söhbət olunmasın. Maşarsın. İndi çayı astasan mənim balam bitişəm hələ soğan ver. Olan biraz soğan yatımına. Qurban olun Məşə Yusuf. Çal aşıq, çal.
Cülavadan çal, dədə-baba sözləri çal. Hər kimin də hansı namizədə əlaqəsi var, aparsın sitadında səhərəcə nə qədər tərif dedirtirsin. Otu yerə izah. Ay diliva qurban olum qurban. Kişi day çıxıb oturana tərif deməzlər ki. Aşıq çal, çal sazın dilə gəlsin, çal cəma kef eləsin, məramlı çal.